Bildiğiniz kimi Nerman Film Kinostudiyası hal-hazırda Doğuma Torpaq tam metrajlı bədii filminin üzerinde çalışır. Filmin senari müəllifi ve rejissoru İlqar Safatdır. Filmde baş qəhrəmanların başına gələn hadisələr Azərbaycanın yeni tarixinin 3 mühüm mərhələsi fonunda baş verir. Bunlar Qafandan Azərbaycanlıların qovulması, Xocalı faciəsi və nəhayət 2-ci Qarabağ müharibəsi zamanı işğal olunmuş torpaqlarımızın azad olunmasıdır. Filmin çekilişleri artık başa çatıb. Bu çekilişler deməli Bakıda, Qobustanda, Qax, Quba, Zaqatala, Bərdə rayonlarında və Şuşa şəhərində keçirilmişdir. Fürsətdən istifadə edib bu çekilişler zamanı bizə köməklik göstərmiş həmin adların çəkdiyim rayonların, şəhərlərin icra başçılarına, icra hakimiyyətinin nümayəndələrinə və eyni zamanda Daxili İşlər Nazirliyinə, Müdafiə Nazirliyinə, Dövlət Təhlükəsizlik Xidmətinə böyük təşəkkürümüzü bildirmək istəyirik. Eyni zamanda həmin o çəkilişlər aparılan qəsəbələrdə, kəndlərdə bizə böyük dəstək olan sakinlərə də minnətdarlığımızı bildiririk. Qeyd etməliyim ki, hal-hazırda film post-production mərhələsindədir. Təxminən 2 həftəyə biz montaj üzərində işləri bitirəcəyik. Bundan sonra səs, deməli, işıq korreksiyası, eyni zamanda qrafika üzərində işlər getməlidir. Filmin büdcəsinə gələndə biz qeyd etməliyəm ki, deməli, büdcənin yarısını Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən ayrılıb, digər yarısını isə Nerman Film Kinostudiyası tərəfindən cəlb olunmuş sponsorlar ayırır. Bunların sırasında Başa Holdingi, United Alliance Group şirkətini, Gazelle Group şirkətini, Azmate, Caspian Marine Services, Azersun şirkətlərini qeyd etməliyəm və bütün bu adlarını çəkdiyim şirkətlərə də eyni zamanda və Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə təşəkkürümüzü bildiririk.